Qarabağda atəşkəsə nəzarət edəcək Rusiya-Türkiyə birgə monitoring mərkəzi fəaliyyətə başlayır. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Dağlıq Qarabağ zonasındakı atəşkəsə və bütün hərbi əməliyyatlara nəzarət üzrə Rusiya-Türkiyə birgə monitoring mərkəzinin tərkibində fəaliyyət göstərəcək Rusiya hərbiçiləri atəşkəs rejiminə nəzarəti birgə şəkildə yerinə yetirmək üçün təlim keçir və Azərbaycana getməyə hazırlaşırlar. Təlim zamanı hərbi qulluqçular birgə mərkəzin quruluşunu, məqsədini, vəzifələrini və funksiyalarını, işinin təşkili qaydasını, habelə, ərazilərində tapşırıqların yerinə yetirilməli olduğu ölkənin mədəniyyətini, ənənələrini və xüsusiyyətlərini öyrənirlər. Rusiya və Türkiyənin bərabər əsasda təmsil olunduğu birgə monitoring mərkəzinin heyəti, vəziyyətin monitoringi, həmçinin atəşkəsə pilotsuz uçan aparatlar vasitəsilə nəzarəti yerinə yetirəcək, deyə Nazirlikdən bildirilir. Xəbərlərimizin telefonunuza gəlməsi üçün Monitor Bakunun YouTube kanalına və Telegram kanalına abunə olun.